Sağlamlığın qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Baxaq görək dünyada və ölkəmizdə səhiyyə adına nə baş verir. Qızılcı həyat almağa davam edir. Bu dəfə isə onun qurbanı 13 yaşlı qızdır. Nəyə görə vaxtında peyvənd etdirmisiniz, əziz valideynlər? Övladlarınızın həyatını qorumaq üçün hər gün həkimlərimiz də, aparıcılarımız da dəfələrlə sizə peyvəndin vacibliyindən bəhs edir. Öz övladlarınızı qorumaq üçün qızılca əleyhinə peyvəndin mütləq və mütləq vurdurun. Qazaqda yeniyetmə Qızılcada dünyanın dəyişib hadisə rayonun Hüseynbəyli kəndində qeydə alınıb. Kənd sakini Şabanzadadan Nəzrin Fərrux qızı Qızılca xəstəliyi ilə Qazax rayonu mərkəzi xəstəxanasından, oradan isə Gəncə xəstəxanasına aparılıb. Yeniyetmə qızın vəziyyətinin ağır olduğunu görən ailə övladını Bakıya aparmaq qərarına gəlib. Bu zaman 13 yaşlı Nəzrin yolda dünyanın dəyişib. Bildirilir ki, Nəzrinin 10 yaşlı qardaşı da ondan öncə xəstəliyə yoluxubmuş. infarkt və insult olan insanlar üçün hörümçəyin zəhrindən dərman hazırlanır. Əlbəttə kifayət qədər maraqlı xəbərdir. Bilirəm, hörümçəyi sevənlər və sevməyənlər yəqin ki bu xəbərə də fərqli yanaşacaqlar. Amma əsas sizə demək istədiyim odur ki, insult və infarkt olan insanlar üçün bu tipli dərman ilk dəfə də hazırlanacaq. Səjeti izləyək. Dünyanın ən ölümcül hörümçəklərindən birinin zəhərindən infarkt və insult müalicəsində istifadə olunacaq. Dosent Nathan Palpont və Queenston Universitetinin Molekulyar Bioloji İnstitutunun professoru Glenn King, uni hörümçəyinin zəhərində tapılan HI1A adlı molekuldan istifadə edərək dərman hazırlayıb. Belə ki, hörümçək zəhərində tapılan molekuldan istehsal edilən dərman infarkt və insult zamanı beyin və ürəyin zədələnməsinin qarşısını almaq üçün istifadə olunacaq. The European Heart jurnalında dərc olunan araşdırmaya görə, hazırda infarktdan sonra hüceyrə ölümünün qarşısını alan klinik cəhdilənmiş heç bir dərman yoxdur. Qeyd edək ki, real həyatda müalicə ssenarilərini təqlid etmək üçün hazırlanmış bir sıra klinik testlərdən sonra onlar müəyyən edib ki, bu xüsusi molekul hüceyrələri infarkt və ya insult nəticəsində yaranan zədələrdən qoruya bilər. Bu xəbər o qədər xoşuma gəldi ki, bir şirniyyat sevən insan kimi ətrafımda daim hamının bu qədər şirniyyət yeməyini yemə qarşılığında mütləq həmişə bu xəbəri onlara göstərəcəm. Səbəb isə odur ki, yeni araşdırmalara görə şəkər heç də insana ziyan bir məhsul deyil. Sadəcə onu qədərində mütləq yemək lazımdır. Detalları bilmək üçün diqqətlə sujetimizi izləyin. Həkimin bir sözünü də bərbaşdan mən deyim. Deyir ki, şəkər yox, onun miqdarını nəzarət eləyin. Şəkərdən tamamilə imtina etməyə ehtiyac yoxdur. Bu barədə Harvard Universitetinin qidalanma və epidemiologiya professoru Frenk Hu bildirib. O, şəkərin müxtəlif növləri haqqında danışır və şirniyyatdan tamamilə imtina etməyin faydalarını şübhə altına alıb. Bütün şəkərlər eyni deyil. Daha sağlam pəhriz üçün qidalarda olan şəkərin qəbulunu minimuma endirmək olar, lakin tamamilə kəsmək doğru deyil, deyə professor bildirib. Dietoloq nisbətən sağlam şirniyyatın meyvələr olduğunu bildirib, çünki onlar qan glükozasında cülü sıçrayışlara səbəb olmur. Professor Əmin dedik ki, şirniyatın zərərinə baxmayaraq, şəkərdən tamamilə imtina etməkdə faydalı deyil, çünki şəkəri tam aradan qaldırmaq üçün karbohidratlardan da imtina edilməlidir. Onlar isə enerji üçün çox vacibdir. Şəkərin zərərli olduğunu düşünməməlisiniz. Problem şəkər deyil, istehlak edilən şəkərin miqdardır, deyə professor sözlərini yekunlaşdırıb. Gələcək həyat yoldaşınızın əslində psixopat olub-olmadığını bilmək istəyirsinizsə, bu sujet sizin üçündür. Nişanlı qızlar, oğlan sevən qızlar, yaxın əyləşin. Bu araşdırma məhz oğlanlara aiddir. Necə onları sadəcə əllərinə baxmaqla müəyyən eləmək olar? Bu sualın cavabını sizə ətraflı sujetdə verəcəyik. Ona görə diqqətiniz bizdə olsun. Biz tanış olanda bu adam mələk idi. Evləndikdən sonra onun psixopat olduğu ortaya çıxdı. Sən demə, xəstəlik kağızı da var imiş. Heç fərqinə varmamışam. Artıq iş işdən keçib, dünyanın başıma yığıldı. Nə edəcəyəm? İki qadın arasında tez-tez eşidilə bilən bu tar söhbətlərə bütün dünyada rast gəlinir. Buna görə də boşanmaların sayı günü-gündən artır. Alimlərin fikrincə tanış olduğunuz insanın psixopat olub-olmadığını başa düşməyin çox sadə yolu var. Sevgilinizin əsl üzünü görmək istəyirsiniz? barmaqlarına baxın. Mütəxəssislər hesab edirlər ki, insanın atsız barmağı şihadət barmağından uzundusa, onun psixopat olma ehtimalı yüksəkdir. Kanada'nın Centre for Research Charles Lemoyne adlı tədqiqat qurumunun təhlillərinə əsasən, psixopatlıqdan xəbər verən bioloji əlamətlər var. Atsız barmağının şihadət barmağından uzun olması da psixopatlığın bioloji mənşəli olmasının göstəricisi hesab olunur. Alimlər müəyyən ediblər ki, 2D/4D nisbətinin, yəni atsız və şihadət barmağı mağara arasındakı nisbətin aşağı olması psixopatiya, narkotik maddə asılılığı və antisosial davranışlarla əlaqəlidir. Mütəxəssislər həmçinin xəbərdarlıq edib ki, atsız barmağı şəhadət barmağından uzun olan hər kəs psixopat deyil. Bu istiqamətdə başqa tədqiqatlar da tələb olunur. Çünki barmaq uzunluğuna dölün ana bətnində məruz qaldığı testosteron və ya estrogen hormonlarının miqdarı təsir edir. Testosteron səviyyəsi yüksək olan kişilərin atsız barmaqları daha uzun ola bilər. Pervirusstan qurtulmamış, digəri başlayır. İndi də alimlər quş qripinin yenidən müxtəlif heyvanlar arasında yayılmağından narahatdır. Bu dəfə isə onlar çox böyük bir miqdarda suitlərə yoluxub. İngiltərə Heyvan və Bitki Sağlamlığı Agentliyi Antarktidadakı suitilərin quş qripinə tutulduğunu və öldüyünü açıqlayır. Qurumun bu gün dərj etdiyi hesabatda yüksək patogenlik quş qripinin Antarktidanın cənubundakı Cənubi Cörciya adasında suitilərin ölümünə səbəb olduğu bildirilib. Qurumun ilk məlum hadisələrin 2023-cü ilin oktyabrında qəhvəyi skua adlı quş növlərində meydana gəldiyini və xəstə quşlardan alınan nümunələr nəticəsində virusun Cənubi Amerikadan köçəri quşlardan keçdiyi sinə təxmin etdikləri açıqlayıb. Quş virusologiyası qrupunun alimi Marko Falcher bildirib ki, 3 həftəlik araşdırmadan sonra bölgədəki demək olar ki, bütün suitlərdə quş qripi əlamətləri müşahidə olunub. Təxminən 20 suiti ölüb. Bildirilib ki, əlamətlər arasında öskürək, askırma, gözdən və burundan axıntı, başın yavaş gəlməsi və titrəmə var. Qeyd edilib ki, quş qripi sub-Antarktida bölgəsində yayılmağa davam edərsə, o, kövrək ekosistemi əhəmiyyətli dərəcədə təhdid edə bilər. Bununla belə mövcud məlumatlar virusun geniş yayılmış adaptasiyasının olmadığını deməyə əsas verir. İbn Sina'nın məşhur bir deyimi var həkim müalicə edir, təbiət sağaldır. Bax, həmin bu deyimə uyğun növbətə sujetimiz var. Orda i-dənin faydalarını biləcəksiniz. O qədər faydası var ki, mən özüm belə düşündüm ki, axşam mütləq evə gedəndə hardan olsa, qurusunu da olsa almalıyım. İdə ən çox sevilən quru meyvələrdən biridir. Eyni zamanda ən şəfalıq qidalar sırasında da adı tez-tez çəkilir. İdənin faydaları hansılardır? Nəyə görə şəfalı sayılır? Birinci növbədə bağırsaq sisteminə olan təsiri qeyd olunur. İdə bağırsaq sistemini gücləndirir. Mədə-bağırsaq xərçəngi yaranmasının qarşısını alan qidalar sırasında onun dadı da var. Həzm problemləri zamanı çox faydalıdır. Qanda insulin səviyyəsinin normallaşdırılmasına dəstək olur. İdəni balla qarışdırıb Yedikdə sidik saxlaya bilməmək problemini azaldır. Mədədə bulanması, qusma eləcə də öskürək zamanı çox müsbət təsir göstərir. Dəri və göz üçün çox faydalı olan iidə omega-7 yağı ilə zəngindir. Yanıq və sağalmayan yaralarda da ondan geniş şəkildə istifadə olunur. Bugünün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibbi yeniliklərini bizdən izləyin. Səhiyyə sahəsində əgər başınıza hər hansı bir maraqlı hadisə gəlibsə və ya hoxud da haqsızlığa uğradığınızı düşünürsünüzsə, o zaman mütləq bizə sosial şəbəkələrdən müraciət edin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.